все губернаторы, они, так сказать, коммунисты. Ну, а вы, так сказать, нам сегодня доказываете, что кто-то там устроил вам капитализм. Русия Либерал-Демократ партиясының лидері Владимир Жириновский теледебатларын верендә gözlənilməz vəziyyətlə özləşib. Kütləvi informasiya vasitələrinin istinadla xəbər verir ki, çıxış zamanı Jirinovskinin şalvarı əynindən düşüb, lakin siyasətçi çıxışını kəsmədən şalvarını qaldırıb. Qeyd edək ki, Jirinovski bir müddət öncə Azərbaycan xalqına qarşı kobud ifadələr işlətmişdi. Putin komunist, Mishutin komunist, все правительство министры, все губернаторы, они, так сказать, коммунисты. Ну, а вы, так сказать, нам сегодня доказываете, что кто-то там устроил вам капитализм.